Bakı şəhərinin ən gözəl 4 otaqlı mənzillərindən biri ilə qarşınızdayam. Elə başlayaq kvadrat formasında vitraj pəncərə ilə əhatə olunmuş qonaq otağından. Ümumi sahəsi 165 kvadrat metr təşkil edir. Nərmanov metrosuna yaxın premium kompleksdə yerləşir. Otaqların hər birinin də qarşısında eyvan. Sanki bura mənzil yox, nağıllar aləmidir. Dəyərli izləyicilərimiz, hol hissəsinin gözəlliyinə baxın. 24 saat kamera müşahidə sistemi və qonaq otağının yanında geniş mətbəx hissəsi. Bir çox mənzillərin qonaq otağından deyərdim, bu mətbəx hissəsi böyükdür. Baxın mənzilin gözəlliyinə, iki vitraj pəncərə ilə də əhatə olunmuşdu. Bütün texniki avadanlıqlar da hamısı birəbir daxilində qalır. Kondisionerlər də quraşdırılıb. Bütün otaqlarda TV, kombi sistemi də burada. İyili və qoxulu yeməklər üçün də burada yay və qış mətbəxi düzəldilmişdi. 4 otaqlı mənzilin 3 hamam otağı var. Gəlin elə birinci hol hissəsində hamam otağı ilə tanış olun. Daxilində sanitar qovşağı. Standartdan yüksək qapılar çox bahalı təmir olunub, bahalı mebellərlə də təchiz edilmişdi. Birinci yataq otağı daxilində özünə məxsus hamam və sanitar qovşağı. Möhtəşəm bir mənzildir dəyərli izləyicilərimiz, skvaznoy layihəli mənzildir. Növbəti ikinci yataq otağı. Bu yataq otağında qızıl rənglərdən istifadə olunub, tablolar mənzilə ayrıca gözəllik verir və ikinci yataq otağında daxilində hamam və sanitar qovşağı. Bu mənzildə nə yoxdur ki, döşəmə hissəsində parketdən istifadə olunmuşdu, kermoqranit olan yerlər isə isti döşəmə ilə təchiz edilmişdi. Və sonuncu, üçüncü yataq otağı çox gözəl lüstrlər, çamaşır otağı daxilində paltar yuyan və paltar qurudan da yerləşdirmişdi. Dəyərli izləyicilərimiz, bu gözəl, möhtəşəm mənzili sizlərlə yaxından tanış etdim. Qiyməti və digər məlumatları qeyd edəcəyəm. Maraqlı olan şəxslər buyurub mənimlə əlaqə saxlaya bilər.